Aziz hem vatanlarım, doğma berdallarım. Ben Gülüye Varif Cemiloğlu, 4 yıl 1952 yılında Azerbaycan Respublikası Berda rayonunun Büyük Kacar kendinden adam olmuşum. Aileliğim, çoğuladım, işine ben var. 1978 yılında Bakı Devlet Üniversitesi'nin Tarif Fakültesini, 1984 yılında Diplomi ile Bakı Ali Parti Meclisi'ni bitirmişim. 1968-ci ildə əmək fəaliyyətinə başlamışam. 1998-ci ilədək doğma bərdəmizdə peyoner, komsmon, Sovet partiya təşkilatlarında təhsil sahəsində işləmişəm. 1998-ci ildən Ukraynıda yaşayıb işləyirəm. Əvvəlcə Xaq qəzetinin Ukrayna üzrə müxbiriyəm. 2001-ci ildən 2006-cı ilin iyul ayınadək Azərbaycan Respublikasının Ukraynadakı səfərliyində Diplomatik fəzblərdə çalışmışam. Diplomatik təcrübəm var. 1998-2002 illərdə Ukrayna prezidenti yanında Dövlət Təhsil Akademiyasının magistraturası və aspiranturasına təhsil almışam. 7 aprel 2005-ci ildə Ukrayna prezidenti yanında Dövlət Təhsil Akademiyasında Ukrayna və Azərbaycan Respublikasında prezidentliyin üstünlüyü xüsusiyyətləri. Dövlət idarəetmə aspekti mövzusunda namizətlik Və 28 noyabr 2012-ci ildə Ukrayna Akademiyasının qanunvericilik institutunda elmi şurada müqayisəli hüquqi təhlil əsasında beynəlxalq terrorizmə mübarizədə prezidentlik institutunun rolu Ukrayna və Azərbaycan Respublikası təmsilində mövzusunda doktorluq dissertasiyası müdafiə edərək hüquq elmləri doktoru ali dərəcəsinə layiq görülmüşəm. 2006-cı ilin oktyabrından 2007-ci il Sentyabrlandıq. Həmirliyimiz Akademiyuruba Goy adına Beynəlxalq Ermi texniki konfrensdə dəsdən. 2007-ci il sentyabrdan hal-hazırda də Kyiv Dövlət Universitetinin Beynəlxalq Əlaqələr İnstitutunun Beynəlxalq Hüquq kafedrasında əvvəlcə dəsdən, sentyabr 2009-cu ildən isə professor vəzifəsini işləyərək diplomatiya və konsul xidməti, diplomatik protokol və etikət, xarici əlaqələr hüququ, beynəlxalq təşkilatlar hüququ, Avropa Şurası xarici əlaqələr hüququ ə sayı fənləri tədris edirəm. İxtisaslaşma üzrə elmi 3 elmi şuranın və 6 elmi jurnalın redaksiya yətinin üzvüyəm. 200-dən çox elmi məqalənin, 8 monoqrafiyanın müəllifiyəm. Qouran önəməkdə təhsil üstü fəxr adına Azərbaycan Respublikasının tərəqqi medalına layiq bilinmişəm. Professoram. Qouran Elmira Akademiyasının akademiyası. Kiçik şəhəri Azərbaycan küçəsi 16 Drop 1 saylı binanın 39-cu mənzilində yaşayıram. Əziz həmvətənlərim. Bu gün dünyada baş verən hadisələr istə siyasi, istə sərə digər sahələrdə insanlarda əsl mənada qorxu, həyəcan, vahimələr yaratmaqdadır. Bunun isə mənası əsl mənada terror deməkdir. Bizim xalqımız çox böyük müdiriliklə bu məqamlar üçün müvafiq dövlət dəstəyi ünvanlı birlik yetdilini nümayiş etdirməkdədir. Həmişə olduğu kimi şəfqət, mərhəmət, humanizm, səxavət, xoş əməllərlə məşğul olmaq, köməyə ehtiyacı olanın yanında olmaq kimi keyfiyyətlər bizim ən mühüm həyati dəyərlərimiz olduğunu bir daha təsdiqləyir. Bütün dünyanı sarşıtmış Koronavirus pandemiyası ilə bağlı Azərbaycanımızda xüsusi karantin rejiminin tətbiq olunması və yenidən uzadılması xalqımızın yekdilliyini, insansevarlıq, diqqət və qayğı göstərmək əzmlərini, bacarığını hər birimizdə qürur hissi yaşatmaqla yanaşı, məsuliyyətimizin səfərbərliyini nümayiş etdirməkdədir. Gəlin bu günlər prezidentimizin evdə qal çağrışına bir mənalı şəkildə qoşulaq. Evdə qalarkən həm özümüz, həm də ətrafımızdakıları qoruyuruq. Əzizəm vətənlər, mən də sizin kimi bu günlərdə evdə qalıb yaradıcılıqla məşğul oluram. Elə başa düşürəm ki, bu günlərdə evdə qalmaq çətindir. Yurdumuza gözəl bahar gəlib. Bütün bunlarla yanaşı, sizə bir tövsiyəm təvsiyə, də var. Çətin günün ömrü az olar deyiblər. Müqəddəs atalar sözü el ilə gələn qara gün toy bayramdır. Timsalında da demək istəyirəm ki, prezidentimizin, ali başkomandanımızın rəhbərliyi ilə fədakər xalqımızın müdrikliklə bu çətinliyin öhdəsindən layiqincə gələr və onun üzü ağ yola salar. Azərbaycan prezidenti İlham Əliyev böyük humanizm göstərərək koronavirus COVID-19 infeksiyasının yayılması ilə ləngədər yaşına və səhhətinə görə xüsusi qayğı ehtiyac duyan yaşı 65-dən yuxarı 176 məhkumu həftə etdi. Təsadüf deyil ki, Azərbaycan dövlətinin və xalqının bu sahədə fəaliyyətini qələmə alan Ukraynalı jurnalist Arisanda Demçenko və Ukrayna parlamentinin bəzi deputatları bizlərə məlumat alan dostlar, Azərbaycanın praktiki işlərindən istifadənin qardaş Ukrayna ölkəsinə dəyərlərini qeyd etməkdədirlər. Bu günlərdə Ukrayna prezidenti Volodimir Zelenski televiziyə çıxışında bildirdi ki, o Azərbaycanə ölkəsinə maddi və digər kömək etmək missiyası barədə prezidentimizə müraciət etmişdir. Türkiyəli dövlətlərin əməkdaşlıq şurasının sədri İlham Əliyevin təşəbbüsü ilə aprelin 10-da Türk şurasının video konfrans vasitəsilə Fevkalade zirvə görüşü və həmin görüşdə dünyaya verilən mesaj bir daha təsdiqlədi ki, bütün dövlətlər və xalqlar xəstəliklə mübarizədə bir olmalı, bir-birinə dəstək göstərməlidirlər. Çünki bu ümum-bəşəri bəladan qurtulmaq üçün yeganə çıxış yoludur. Türkiyə dövlətləri bu zirvə görüşü ilə bir daha bəyan etdilər ki, Türk Şurası möhkəm təməllər və dəyərlər üzərində qurulan bir təşkilatdır və bu qurum ən çətin məqamda dəstək və köməyin əsər gəmir. Bir sözlə zirvə görüşü təkdirli dövlətlərin sarsılmaz birliyinin dünyaya bir daha nümayiş etdirdi. Azərbaycanımızın onun vətəndaşlarının bu günkü karantin qaydalarına məsuliyyətlə və necib əməlləri ilə qorşularaq hər bir insan həyatını xilas qarı olması da fərq doğurur. Bu ən yüksək qiymətə layiqdir. Əminəm ki Bərdəmizin sevimli mədəniyyət ocağının bu təşəbbüsü ölkəmizin yaxşılaşlıq etməyə, sağlamlığımızı qorumağa hazır olan bütün vətəndaşlar tərəfindən dəstəklənəcəkdir. Bu isə bir daha təsdiqləyəcəkdir ki, millətlər qurumlarının yaxşılaşan fələkətini qabaqçıdan görə bilərkən, bunun örtəsindən gələcək və sabitliyi bərpa edə biləcək yüksək inam əsasında yaşayıb şəklənəcəkdir. Buna görə də dövlət böhranları ilə mübarizə aparılır. Lakin böhranın bəşər övladı üçün dağıdıcı nəticələrin sərhəd tanımadığını da unutmaq olmaz. Bunun üçün birincisi infeksiya xəstəliklərinə qarşı qlobal müqaviməti gücləndirməliyik. İkincisi, qlobal iqtisadiyyətin yaralarını saratmağa çalışmalıyıq. Proqramlarımız yaxınlaşan xaosun bəşəriyyətin ən həssas hissələrinə təsirini azaltmalıdır. Üçüncüsü, liberal bir dünya nizamının prinsiplərini qorumalıyıq. Maarifçilik müttəfəkkirləri bu konsepsiyanı genişləndirərək qanuna sögənən bir dövlətin məqsədini əlinin təməl ehtiyaclarını təhlükəsizlik, asayiş, iqtisadi tərəqqi, ədalət və ən başcısı sosial məsuliyyət hissini təmin etməlidir. Şəxslər bütün bu sütunluqları dövlət olmadan təmin edə bilməzlər. Azərbaycan dövlətinin dövlət idarəetmə tədbirləri böyük ümumənə kimi bizim maddi və mənəvi silahımız olmalıdır. İndiki şəraitdə bir mənalı olmayan dünya demokratiyası üçün Federalsinə divarın o arxasındakı şəhər İmmicəyə qarşı müvazi aparmaq. Milli maarifçilik dəyərlərini qorumaq və möhkəmləndirmək xüsusilə vacibdir. İndi hər tərəfdən, həm daxili siyasətdə, həm də beynəlxalq diplomatiyada təmkinli olmaq lazımdır. Prioritetlər müəyyən edilməlidir. Vəzifəmiz tarixin hamımıza bəxş etdiyi problem böhranının ötesindən gəlmək gələcəyi qurmaq olmalıdır. Unutmamalıyıq ki, uğursuzluq qlobal bir yanğına səbəb ola bilər. Evdə qalın, sağlam olun. Çağırışına ciddi əməl etməklə mütərəqqi sabahımızı düşünməliyik. Diqqətinizə görə minnətdaram, çox sağ olun.